Bismillah ve salatu ve selamu ala Resulillah ve ala ve sahbihi ve min vela. Muhammed İbni İsmail el-Bukhari rahmetullahi aleyhinin ki sahih Bukhari namlı kitabı da biz oyal yal kişinin ki pakizlik, müştazlık ve münasirlik meselelerden hayızlı alakadar meselelerle hakkı toplu vakti. Bugün ki bu mezbunda İmam Bukhari rahmetullahi aleyh hayızlar el-oyal hayız cayini yani üzün ki kan tam çiğdiğe cinsiyen azayını kandak cüydü bu doğruluk

Bu həm də 215-ci nömrəli hadisə İmam Buxari rəhmətullahə aləyh şuna deyirdi: Bizə Müslim ibn İbrahim hadis söylətdirə bilərdi deyirdi. Bu Müslim ibn İbrahim deyilən kişi bizə Vəhaybə də sözlətə bilərdi deyirdi. Vəhayb də deyirdi: Bizə Mənsur hadis söylətdirə bilərdi deyirdi. Bu Mənsur anəsindən, anəsi onusid, Ayşə anamız rivayət edirmiş. Mənsurun anəsi Safiyə başda ötkən. Və bu aytdı rəvilərinin hamısının tərcüməli bir qor başda bir neçə qıtdım. o'tgan <yöntgen>, ravila qayta takrorlab yumaymiz bir ayol deydi ansariylardan bir ayol payg'ambarimiz sollallohu alayhi vassallamga shunaq degan ekan bu ayolning ismi bi boshida aytib o'tdi ansariylardan bo'lgan asmoy bint shakal degan bir ayol Bizi, ismini bizisni degan boshqa ba'zi bir qism rivoyatlarda bu asmay emasdeb boshqa bir ayol bu ayol ansariy qabilasidan bo'lgan bir ayol ekan

Amma əməyə peyğəmbər səlati desəm şu latını elibsiz, şu latvilan siz üç qıtım tazlanıb dedil. Müəddiki təvəzzəq degan ibarat əsl lüğət məns bu şiltəyə o bolsun. Tazlıq, pakizlik mənsdə. Ərgüzümə mə tayratilən degan emas bunu emas. Yəni üç qıtım tayratilən, yəni bəlmə bu peyğəmbər səlati desəm bu sözü üç qıtım təkrarlab dedi deyilgan. Bu ədiki salasen degan yəni üç degan ibaratnı bir qism ulamlar təharətə, yəni paqlaşq qıtım tazlan degan toza qarta ishlatgan bir qismi o'limolar yo'q buni payg'ambar alam bu ayolga tushundirish uchun shdegan deyilgan ondin payg'ambar alayhisalotu vassalam haya qildi deydi boshqa yoqga yo'zini burib oldi bu ayol tushnmdi usyani bir hadisda subhanalloh dedi deganda ya'nibu hamma umum xalq biladigan bir odati masala nima ish bu ayol bilmaydian deb bir xil taajjub shaklida de, deyilgan gap pay'ambar sallalohu alayhi vsallam yoki dedi debdi bu robiy buni o'ylan pokizlang deb shundoq debdida bir yoga qorvib osha onamiz nedi shu aqorlida u ayolni shundoq qo'ldin qappida tutib lan mantarafga tortib ekilib bu ayolga payg'ambar sallallohu alayhi vaalamniki maqsidini tushundirib adi degan bu hadisdan biz yanada payg'ambar sallallohu alayhigo'zal axloqqa ega bir zot ekanligini ba birga bari bir qism ham diniy masalalar bo'lgan ahvol ostidma bir qism masalalarni ochiq oshkora ochiqlamay bu bu masallani kinoylik uslubda ishoratlik uslublar bilan tushanirai bu bir muhimlikda ryana birsa oysha onamizniki aqlli bir ayol bu yerda ko'rinib turibdi. ma'lumotni tushancini yetkizish uchun